Salam dəyərli izləyicilər, videonu bəyənməyi və paylaşmağı unutmayın. Azərbaycanın xalq artisti Röya Ayxanın qardaşı İsmail Nəcəfovun bugün Türkiyədə toyudur. Axşam az xəbər verir ki, bu barədə sənətçi qardaşı və nişanlısının fotosunu sosial şəbəkə hesabında paylaşaraq bunları yazıb. Gözəlim, xoş gəlirsən, sağlam sevgi dolu gəl. Allahın sizə bəxş etdiyi bu sevgini hörmətlə, sədaqətlə yaşayın, deyə Röya qeyd edib. Xatırladaq ki, cütlüyün Bakıdakı toyu iyul ayının 5-də baş tutacaq. Biz də kanalımız adından bu gözəl cütlüyü ürəkdən təbrik edir, bir ömür xoşbəxt olmalarını arzulayırıq.